Yaxın 2 gün ərzində Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Bunu Real TV açıqlamasında Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova deyib. Cənub küləyi 18-i gündüz ara bir gücünə şimal qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu 25-30 dərəcə isti olacaq. Bölgədə yaxın 2 gün ərzində əksər rayonlarda əsasən yağmursuz hava şəraiti müşahidə olunsa da, lakin gündüz saatlarında bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı ehtimal olunur. Havanın temperaturu 30-35, dağlıq ərazilərdə 19-24 dərəcə isti olacaq. Mayın 17-sində Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir. Bu da meteo həssas insanlar üçün əlverişlidir.